Naxçıvanın sabiq rəhbəri Vasif Talıbovun yüksək vəzifədə işləyən yaxın qohumlarının əməllərindən zərər çəkən çoxlu sayda vətəndaşların Naxçıvan Daxili İşlər Nazirliyi və DTX-ına şikayət məzmunlu müraciətlər davam edir. Azinforum Azın məlumatına görə, son zamanlara kimi Naxçıvan Daxili İşlər Nazirinin müavini olmuş Vasif Talıbovun bacısının həyat yoldaşı General-Mayor Səbui Novruzovdan da çoxlu sayda vətəndaş rəsmən şikayət edib. Onun əməllərindən zərər çəkərlərdən biri də Milli Həmrəylik Partiyasının sədr müavini Ramin Qasımovdur. Zərər çəkən bizə açıqlamasında bildirib ki, onun Naxçıvanda proqram təminatı və kamera mühafizə üzrə ixtisaslaşan şirkəti olub. Naxçıvanın bir çox iri müəssisələri, ticarət mərkəzləri, restoranları, şəxsi villalarında bu işi bizim şirkət yüksək keyfiyyətlə görüb. Uzun illərdir orada bu sahə üzrə fəaliyyət göstərir. Vasif Talıbovun yaxın qohumu olan Səbuhi Novruzov 2018-ci ildə özünə məxsus olan Seve adlı restoranda bizim şirkətə ümumi məbləği 13.200 manat dəyərində olan iş gördürdü. Bunun müqabilində mənə 1.200 və 700 manat olmaqla cəmi 2 dəfə ödəniş etdi. Sonra mən ondan 11.300 manat qalıq borcu ala bilmədim. Dəfələrlə onun işlədiyi nazirliyə getdim. Axırda mənə bu məzmunda xəbərdarlıq etdi. Yaman tez-tez İrana gedib gəlirsən. Padvalımız genişdir. İstəyirsən səni salım ora. Biraz ağıllan. Bir sözlə mən ondan pulumu ala bilmədim. Bu məzmunda şikayətimlə bağlı yeni təyin olunan nazirin qəbulunda olmuşam. Ümidvaram ki, şikayətimə obyektiv baxılacaq.